Sualda qardaş soruşur, istixarə namazının qılınma vaxtı haçandır, nə zamandır? İnsan, məsələn, 10 gün sonra səfərə çıxacaq niyyətləndiyi zaman, yoxsa yola düşməzdən öncə? İstixarə namazı qılınması və istixarə duası olunmasının vaxtı insan niyyətləndiyi zamandır. İlk niyyət etdiyi zaman bir şeyə ki, filan şeyi etmək istəyir, hələ ilk niyyətin ilk başlanğıcındadır, o zaman istixarə olunur. Çünki istixarə namazının, istixarə duasının mənası həmin işin insanın dünyası, dini və axirət üçün xeyirli isə Allahdan istəmək, baş verməsini istəmək, onun xeyirli, bərəkətli olmasını istəmək və insanın dini, dünyası və axirət üçün şər isə ondan uzaq edib daha xeyirlisini ona nəsib etməsidir. İnsan artıq yola düşmək istəyirsə, bu demək ki, artıq qərarlaşıb. Xeyrini Allahdan istəməmiş, şərindən Allaha sığınmamış, artıq tam qərardadır. Hətta səfər baş verməsə belə. İnsan qərarlıdır yola çıxmağı. Lakin, dediyimiz kimi, ilk insan səfəri barəsində və yaxud da edəcəyi iş barəsində düşüncələr gəldiyi zaman birinci istixarə edər və ehtiyac varsa məşvərət edər, bu işi bilənlərdən soruşar və sonra isə qəti qərar verər ki, artıq həmin işi etsin, həmin səfərə çıxsın və s. İxlasla.com saytı tərəfindən təqdim olundu.